Azərbaycan müxtəlif dini sektorların ölkəmizdə qeydiyyatından ehtiyatlanmır. Bunu Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Real TV-yə verdiyi müsahibəsində bildirdi. Onun sözlərinə görə dövlət qeydiyyatına alınması ilə bağlı müraciət etmiş dini qurumların sənədlərinə qanunverici ilə müəyyən olunmuş müddət ərzində baxılır və sənədlər yalnız qanunvericiliyə uyğun qaydada hazırlanmadığı təqdirdə qeydiyyatdan imtina edilir. Dini icmaların qeydiyyatı üçün bizdə cəmi 50 nəfərə 50 nəfərin imzası lazımdır. İtaliyada bir müsəlman icmasını qeydiyyatdan keçirmək üçün 250 nəfərin imzası lazımdır. Amma Azərbaycan bu baxımdan azad bir ölkədir və o dini sektalar ki deyirlər, əsasən burada xristianlıq nəzərdə tutulur, xristian dini icmalarını, qeyri-islam dini icmalarını nəzərdə tutulur. Onların Azərbaycanda fəaliyyətin, hər hansı bir qrupun fəaliyyətinə rəsmi surətdə bizdə qadağa yoxdur. 2009-cu ildən bugünədək 808 dini qurum qeydiyyatdan keçib. Onlardan 777-si İslam, 31-i isə qeyri-İslam təmayüllüdür. Təkcə 2018-ci ildə isə 13 İslam və 3 qeyri-İslam dini icması dövlət qeydiyyatına alınıb. Hər hansı bir qarşı durma yaradan fikirləri özündə daşıyan kitabları, filmləri, digər məmulatları varsa, idxal eləmək istəyirlərsə, buna nəzarət var, buna imkan verin. Bu, eyni zamanda qeyri-islamlara da aiddir. Bizim azadlığımızın sərhəddi harada bitir? Sizin azadlığınızın başladığı yerdə. Ona görə Azərbaycanda dini sektalara, radikal dini qruplara qarşı mübarizə davam eləyir, bundan sonra davam edəcək. Lakin bu, hər hansı bir formada insan hüquq və azadlıqlarına qarşı deyildir. Müsəlman dini daxilində bəzi radikal qrupların ölkəmizdə fəaliyyətinə gəlincə, qurumun rəsmisi belə hallarda İslami dəyərlərdən kənara çıxdıqları üçün onlara qarşı bəzi ideoloji tədbirlər görüldüyünü qeyd etdi. Hal-hazırda isə ölkəmizdə 2250 məscid var, onlardan 136-sı paytaxta yerləşir. Bununla yanaşı, ölkə ərazisində 14 kilsə, 7 sinagog fəaliyyət göstərir.